misilsiz xidmətləri var. Onun həm hərbi meydanda, həm diplomatik meydanda, həm siyasi meydanda. Azad olunan torpaqlarda və eləcə də Şuşada bu işlərimiz uğurla geçsin. Çünki Üzeyir bəyin mən də bugün burada olmağımız böyük bir tarixi hadisədir. Mən də qoşularaq bütün təbriklərə bugün təbiət də, Şuşanın bu günləri təbiəti də çok güzeldi ve 95. 96. illerde büyük önderimiz Heydər Əliyev demişti ki biz bu güllələmiş abideleri vaxt gelecek biz bu güllələmiş abideleri getirip Şuşaya öz yerine öz yerinde koyacağız ve bunu onun oğlu Möhtərəm Prezidentimiz həyata keçirdi ve özü getirdi ve bunları Şuşada koydurdu. Ona göre bilirsiniz bugün hamımız için çok heyecanlı gündür. Hesap ederim ki Şuşadan çıkan dahilerimiz, dahi musikçilerimizin bugün Üzeyir Bey'in de, Bülbül'ün de, Cabbar Qaryağdının da, Səid Şuşinski'nin, Xan Şuşinski'nin, Zülfü Adı Gözalov'un, Vasif Adı Gözalov'un, Eşref Abbasov'un, Süleyman Ələsgərov'un ruhları şad olmalıdır. Bütün Şuşalıların bugün kim bu günü görə bilməyib, Allah onlara rəhmət eləsin. Onların ruhları bir uşaqdır. Yandı canım hicrinə, vəsli rüxyar istərəm. Yandı canım hicrinə, vəsli rüxyar istərəm.